44 günlük müharibədən sonra Azərbaycan-Ermənistan dövlət sərhədinin yenidən müəyyənləşdirilməsi prosesi gedir. Buna səbəb Ermənistanın işğal dövründə yeni əraziləri öz tərkibinə qatmaq üçün dövlət sərhədini pozmasıdır. Konkret nöqtə az xəbər verir ki, Kəlbəcərin Söyütlü, yəni Zod Qızıl yatağı ilə bağlı məsələdə Azərbaycan dövlət sərhədini bərpa etmək istiqamətində addımlar atır. Digər problemlərin olduğu ərazi isə ermənilərin Sünik adlandırdığı Azərbaycanın tarixi torpağı olan Zəngəzur bölgəsindədir. Hazırda ermənilərin ən çox müzakirə etdiyi məsələ məhz budur. Laçın rayonunun təhvil verilməsindən sonra ermənilər Ermənistanın Avanus adlandırdığı kənddə geri çəkilməyə məcbur olur. Məlum olub ki, ermənilər bu kənddən Laçın istiqamətində dövlət sərhədini irəli çəkib. Azərbaycan hərbiçiləri də real sərhədi bərpa etmək istiqamətində işləyirlər. Avanus bələdiyyəsinin rəhbəri Arqam Hovsepyan deyir ki, bir neçə gün öncə 750 metr geri çəkilməyimiz deyildi. Bunu etməkdən imtina etdik. Çünki bu baş verəndən sonra kənddə yaşamaq təhlükəli olur. Azərbaycanlılar hələlik dayanıblar. Burada strateji əhəmiyyətə malik olan Turus dərəsi vacibdir. Bu elə bir yerdir ki, ona nəzarət etmək bütün Gorusa nəzarət etmək deməkdir. Azərbaycanlı hərbçilərin bir hissəsi Turus dərəsindən təxminən 1 kilometr məsafədə yerləşən Cağazur kəndinə gəldi. Ən maraqlı məqam isə etiraz edən Aqram Hovsepyana Azərbaycan hərbçinin cavabıdır. Azərbaycanlı general mənə dedi ki, geri çəkil, yoxsa səni dronla cəzalandıraram, deyə Hovsepyan iddia edir. Qeyd edək ki, aprel müharibəsində erməniləri qorxuya salan dronlar Vətən müharibəsində onlar üçün ən dəhşətli kabustan birinə çevrilib.